Əliyə gəl sənə qalib deyim Mən Əli İbni Əbu Talib deyim Sən də Osman Ömər tərəfdən danış Sən də Osman Ömər tərəfdən danış Bunlar nez bilinməyir razmeri Adını çəkin vardı faiqin yeri Yaxsı eləyir göbələk alıveri Sən elə bəxtəvər tərəfdən danış Sən elə bəxtəvər tərəfdən Ortada gəl saxla gilən sərhədi Orxanın əqqa bəllidir məqsədi Orxan xalqa bəllidir məqsədi Ay Pərviz Ömər nədi Osman nədi Salış 12 nəfər tərəfdən danış Salış 12 nəfər tərəfdən danış meydanında bu Rəşad var Sən 505-də arzu murad var Sən 505-də arzu murad var Hələm 386 azad var Biraz xeyir səmər tərəfdən danış Biraz xeyir səmər tərəfdən danış Ay sən uyumeqnan hər yalan admankaya Kesib qulaqlıyı qoyaram bankaya Hüseyin 505 ilə çıx konkaya Bərkli durulu kəmər tərəfdən danış Bərkli durulu kəmər tərəfdən danış Şubalanlının başında ağlı var Hələ onların ləhcə çox maraqlı var Hələ onlarda ləhcə çox maraqlı var Necə deyər eşşəyi dörd ayaqlı var Necə deyər eşşəyi dörd ayaqlı var Kəndə gələr səfər tərəfdən danış Kəndə gələr səfər tərəfdən danış Xeyir yoxdursa şər tərəfdən danış Əmir Fəridin dərisi də var keçə kimi Gəzir kəndin küçələrini küçə kimi Bir Fərid toyu ver yola üçə kimi Dörddə də nefsilər tərəfdən danış Dörddə də nefsilər tərəfdən danış Toy müsat vırdadır Gör nə qədər doğma bırat vırdadır Ağa baba deyir ki nizat vırdadır Tut atı basıya hər tərəfdən danış Tut atı basıya hər tərəfdən danış Gələn kimi ona verdim salamı 967 ağamı Onun haqqında deyəcəyəm kəlamı Onda olan hünər tərəfdən danış Onda olan hünər tərəfdən danış Ə söhbəti və bilik sabah çəkginən Gəl mənim əziyyətimi Rəşad çəkginən Mən deyişmə deyim sənat çəkginən Bəsdü xeyir səmər tərəfdən danış Bəsdü xeyir səmər tərəfdən danış Tarihlərdə yazıldı mən deyənlər Düşündüyün yozuldu mən deyənlər İmperialdı qızıldı mən deyənlər Çalış zərgərə zər tərəfdən danış Çalış zərgərə zər tərəfdən danış Bəlkə də şair neysə yuvandı Yenə bunların bayrağı daldalandı Sizə nə oldu alqışınız diyandı Şair biraz nəzər tərəfdən danış Şair biraz nəzər tərəfdən danış Çalışın ən sıxma ginan üzündən Tərz narazı qalmışam sözündən Kula axırda bölcəyəm özündən Şahlıq ələ mən oçar tərəfdən danış Şahlıq ələ mən oçar tərəfdən danış Gəl dənizə xəzər tərəfdən danış Gəl dənizə xəzər tərəfdən danış Ay sən belə eləyirsən günah deyirsən Bugün didiklər bir sabah deyirsən Rast ki dağlı bala mənə şah deyirsən Gəl onda mötəbər tərəfdən danış Gəl onda mötəbər tərəfdən danış Gəl dənizə xəzər tərəfdən danış Rəşad belə meyxanadır ən sazı Gəl yarada qeyri adi obrazı Mən bu yanda pişirmişəm gülmazı Məşədi hələ cəfər tərəfdən danış Məşədi hələ cəfər tərəfdən danış Şəhərlərin tacı olubdur Bakı Bir iş var ki bilməmizən amma ki Sən məndən danış ki lan yoxsa ki Hansısa ağzı gər tərəfdən danış Hansısa ağzı gər tərəfdən danış Şəhər sənin sözünü də görməyirlər Sənətdəki izmi də görməyirlər Durub deyirsən üzmü də görməyirlər Hala bunu tut fener tərəfdən danış Hala bunu tut fener tərəfdən danış Əmir Fərid nabadı özü və öycünə Huzur nə meydanda söz söycünə El Nurcad Rasım kişiyə deyginə Meyvə getir bəhər tərəfdən danış Meyvə getir bəhər tərəfdən danış
bizi alqışlayır Saat 2-dür toyun şabaşı başlayır Sən hələ meyvələr tərəfdən danış Sən hələ meyvələr tərəfdən danış Az səs eləmə qafiyə uzanır biraz da Hələm qoymuşuq belə daş tarazda Burda bu cür deyincə get namazda Allahunla bəşər tərəfdən danış Allahunla bəşər tərəfdən danış Ay bir iş var ki sözümü yer edimə gün var Amma bir iş mənə eşitmə gün var Mənə ilişmə hələ evə gedmə gün var Biraz qada o qəzər tərəfdən danış Biraz qada o qəzər tərəfdən danış Ay İzinsiz sonra qəlyan altı Eləmişəm qara azəri qara altı Təzə maşını 766 Biraz təzə xəbər tərəfdən danış Biraz təzə xəbər tərəfdən danış Ələ qoyaram bunlar uçar kosmosa Ələ qoyaram bunlar uçar kosmosa Atveti yoxdur belə bir vaprosa Olsun yir elşəni göy göz kosa Sehir gəlir kəmər tərəfdən danış Sehir gəlir kəmər tərəfdən danış Əsəyd biraz adamlıq bu bilginən Sən Orxanla danış ki nə gülginən Kişi kişiyə qarqış eləməz ölginən Hala kişi sən təpər tərəfdən danış Yəki kişi sən təpər tərəfdən danış Düş başa Orxan bala sənliqdə gö Zirəqələ Türkan bala sənliqdə gö Ged ginən bilə cər tərəfdən danış Ged ginən bilə cər tərəfdən danış Hə sən istəsən ki bülbüləli ol ginan Biraz şirin danış məzəli ol ginan Akşi belə şey olar zirəli ol ginan Belə şey olar akşi zirəli ol ginan Mərdəkan əm dəbər tərəfdən danış Mərdəkan əm dəbər tərəfdən danış Biraz xeyli səmər tərəfdən danış Gəl dənizə xəzər tərəfdən danış Mərdəkana döşna razı qalırsan Bülbüləni naxalı yadva salırsan Sən də maşlaqada kalan olursan Mən də maşlaqada kalan olursan Tavaylıq siləgər tərəfdən danış Tavaylıq siləgər tərəfdən Sən də mənim ixtisasımdan dinən Biraz sözümdən təmasımdan dinən Didilinin oğlu qasımdan dinən Biraz da bəxtəvər tərəfdən